Arxamda bu gördüyünüz 745 satılır. İli 2002, 48 N62 mühərrik. Avtomobili ətraflı sizlərə təqdim edim. Gördüyünüz kimi, əziz izləyicilərimiz, qara rəngli, kosmetikası normal vəziyyətdədir, amma kosmetika yenə də ehtiyacı var. Ön hissəsində qəti olaraq udar yoxdur. Bakabin, lonjeron, stoykalar, hər bir şey əla vəziyyətdədir. Arxa hissədə yüngül zədəsi olub. Qlobal bir problem yoxdur. Motor, korobka əla vəziyyətdədir. Yüngül peredokuna xərci var, bir də kosmetik xərci var. Pnevmalarına kimi işləşdir. Dörd qapının dördündə də pilisoslu, gördüyünüz kimi pilisoslarına kimi işləşdir. Arxa salonu sizlərə təqdim edim. Gördüyünüz kimi salonda heç bir cırıq, söküyü yoxdur. Salon əla vəziyyətdədir. Elektronikasında qlobal bir problem yoxdur. Lüku işləşdir, kondisioner, peç hamısı işləşdir. Gördüyünüz kimi ön salonda əla vəziyyətdədir. Üstündə heç bir çatı planı yoxdur. Oturacaqlarına kimi əla vəziyyətdə. Elektron oturacaqlar, oturacaqlarına elektronikasının kimi əla vəziyyətdədir. Avtomobilimizin qiyməti 7900 manat. Kimə maraqlısa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. İzlədiyiniz üçün təşəkkürlər.